Salam əziz dostlar, bugün sizi yeni bir səhifə ilə tanış eləmək istəyirəm. Prestij parfüm səhifəsi ilə və bu gözəl parfüm səhifəsindən mənim üçün iki gözəl ətir hədiyə gəlib. Təşəkkürümü bildirirəm, çox sağ olun, var olun diqqətinizə görə. Və əzizlərim, sizlərlə də tanış eləmək istəyirəm. Görün necə gözəl ətir göndəriblər mənim üçün. Sevdiyim ətirdir, Montale ətiridir və necə gözəl qabda ikisi də. Və mənim sevdiyim Montale ətrinin vanillisi, həm də roza ətri. Çox gözəldir, çox bəyənirəm həqiqətən də bu ətri. Siz də əgər əzizlərim, öz sevdiyiniz şəxslərə, əzizlərinizə, sevdiyiniz insanlara hədiyə etmək istəyirsinizsə, simbol indi karantin dövrüdür və ona görə hər yer bağlı olduğundan bu gözəl fürsəti bizim üçün prestij parfüm yaradıb ki, oturduğunuz yerdə, evdə, evinizə, metrolara, hər bir ünvana çatdırılma pulsuzdur və bu gözəl ətirləri istədiyiniz qabda, sadə və yaxud da bəzəkli qablarda sifariş etmək pulsuzdur və gözəl xanımlarınızın, bəylərinizin adını sifariş etdirmək, bunlar hamısı pulsuzdur və nəinki adları, ürəyinizdən keçən hər bir sözü o qabların üstündə əlavə edib yazdıra bilərsiniz. Hər bir şeyi sizin üçün prestij parfüm təşkil edir. Təşəkkürümü bildirirəm bu gözəl parfüm səhifəsinə və onu da qeyd edeyim ki, qalıcılığı da çox gözəldir bu ətirlərin və orijinallığına da ki, maşallah, siz ola bilməz. Çox təşəkkürlər, çox sağ olun hədiyənizə görə və onu da qeyd edeyim ki, mən hər dəfə fərqli ətirləri çox sevirəm, hər dəfə fərqli-fərqli ətirlərdən istifadə edirəm və bir sirrimi də sizin üçün bildirim ki, mən ətirləri qarışdırmağı xüsusi sevirəm və mənim ətirim bilinməsində. Bugün isə Montale ətirinin vanilisi ilə rozasını qarışdırdım və çox fərqli, qeyri-adi, gözəl iyi gəlir. Təşəkkürümü bildirirəm. Prestij parfüm var olasınız və nömrəsində qeyd edeyim prestij parfümü. Kim sifariş etmək istəyirsə, sifariş etsin. 070-352-8242. Çox təşəkkürlər, çox sağ olun. Öpürəm sizləri. Sağ olun. Salam əziz xanımlar, sizi yeni bir səhifə ilə tanış eləmək istəyirəm. Lala əl işləri səhifəsi ilə, həqiqətən də adından göründüyü kimi gözəl əl işləri var, baxa bilərsiniz. Və gözəl xanımız özü də buradadır, təşəkkürümü bildirirəm. Çox sağ olsun, mənə də gözəl hədiyələr gətirib. Çox bəyənmişəm, həqiqətən də gözmüncəbə gözləyməyəcək mənə da bundan sonra. Çox qəşəng idi, həm üzüyü, həm də ki, belə qıraqdan çox ağır görsənir, amma ağır deyil, hamısı bilmiyordu xanımlar. Yəni, istəyərdim ki, siz də bu səhifə ilə tanış olasınız, Lala xanımdan türbəcək belə gözəl aksesuarlar getirəsiniz və bu hədiyəni də Lala xanım mənim üçün gətirib, baxarsınız, maşın üçün bloqdur, qabağında A yazıb, həm adım oyun, həm də arxasında maşınımın nömrəsini rəq edirik. Əgər siz də öz əzizlərinizə, sevdiyiniz insanlara, xanımlara, bəylərə məsəl üçün fərqli aksesuarlardan maşın üçün və yaxud da yata qalanınız üçün fərqlilər eləmək istəyirsinizsə, sizin hədiyəniz də bir şeydə olmayacaq. Gözəl xanımlar, siz də fərqli aksesuarlardan özünüz üçün sifariş eləmək istəyirsinizsə, Lala əl işləri səhifəsinə daxil olursunuz, Lala xanımla əlaqə saxlayırsınız və sifariş edirsiniz. Onu da bildirim ki, qiymətlər çox münasibdir. Bunlar olmaya da bəlkə, fərqli ürəyinizdən cürbəcür məsəl üçün abadıqlar, saatlar, ayaq üçün də hal-hazırda qolmaqlar bilirsiniz ki, fərqləri sifariş eləmək istəyirsinizsə, hər birindən sifariş edə bilərsiniz və onu da bildirim ki, mən hal-hazırda Dəniz Beauty-dəyəm. Dəniz Beauty-də Lala xanımın əl işləri satışdadır. Yəni, buradan da gəlib, sifariş edib və yaxud da seçib, bir neçə aksesuarlardan, sırda, üzük, hər bir şey seçə bilərsiniz. Və çox sadə paltarlardan görürsünüz, sadə bıraq edirsən. Sadə paltarlara aksesuarlar necə də gözəlliyi verir. Baxın, hamısı bir-birindən gözəldir. İstəyərdim ki, siz də gəlib sifariş edəyəsiniz və bir kisi ilə sizi tanış edilmək istəyirəm ki, baxın, necə var. Mən yüngül, çox gözəl. Salam əziz dostlar, mən bugün qeyd eləmişdim ki, fanatlarıma sürpriz hazırlamışam və bu sürprizimi bildirmək istəyirəm. Çünki çox fanatlarım məni görmək istəyirlər, amma bəzi dostlarım rayonda yaşadığına görə, bəzi xanımlarımız şəhərdə biraz uzaq yerdə yaşadığına görə mənlə görüşə bilmirlər. Həm karantin ərəfəsi olduğuna görə, həm toylar olmadığına görə məni görə bilmirlər və belə düşündüm ki, artıq bugündən fanatlarımı görməyə gəlirəm və ilk dəfə bunu müğənnilər içərisində mən edirəm. Yəni, mən şəxsən fanatlarımın yanına bir var fanatlar özləri gəlsin, bir var mən gəlirəm sizin yanınıza. Və bugün də görsünüz də qarşımda gözəl tort var, gözəl çiçəklər, gözəl şarlar. Bugün sürpriz dolu gün hazırlayıb mənim canım duyğum. Öpürəm səni, var olasın həyatım. İlk görüşümü məhz fanatım, canım, ciyərim, bir dənəm, əziz rəfiqəm Duyğuya həsr elədim. Bugün ilk görüşüm Duyğu ilə və sabah da
Kuba'daki fanatlarımın yanına gelirim. Beni gözleyin ve kim beni görmek istəyirsinizsə ünvanınızı sadece yazırsınız. Gözəl xanımlar, sizinle görüşə gəlirəm inşallah. Öpürəm sizləri. Nə qədər ki karantin ərəfəsidir, bütün karantində mən işləmişəm. Hər kəs istirahat edib, mən işləmişəm. İndi axır artıq mən düşünmüşəm ki, mən fanatlarımla istirahat edeyim. Dostlarımız qoy başqa müğənilər işləsinlər. Mən sizə həsr edirəm günümü. Sizi öpürəm. Yaxşı ki varsınız. Sizi sevirəm və ilk dəfə bunu bugündən start verdik. Ya Allah. Təşəkkürümü bildirirəm. Canım duyğum yanımdadır. Amma üzümü çəkmirik. Olmaz. Çox təşəkkür edirəm. Cibin dolu olsun. Çox sağ ol. Çiçəklərə görə, torta görə və cürbəcür gözəl sürprizlərə görə var olasan. Həqiqətən də doğrudan bugünkü günümü möhtəşəm elədin. Səni çox istəyirəm. Səni sevirəm. Yaxşı ki varsan. Öpürəm. Sağ olun.